Bismillah, əssəlamu aleykum və rəhmətullah. Gündəlik dua və zikirlər. Gəlin bu dəfə yemək yedikdən sonra edilən duanı öyrənək. Əbu Səid Əl-Xudri radiyallahu anhdan rəvayət olunduğuna görə, Rasulullah sallallahu aleyhi və səlləm hər yemək yedikdən sonra bu duanı oxuyardı. Əlhamdülilləhilləzi ət'amənə və səqanə və cəalənə muslimin. Bu dua üç hissədən ibarətdir. Gəlin duanın mənası ilə tanış olaq. Əlhamdülilləhilləzi. Əlhamdu, bütün tərif və şükürlər. Lillahi, Allaha aiddir, Allahadır. Əlləzi, o ki, ət'amənə, bizi yedirir. Ət'amə, o yedirir. Nə, bizi deməkdir. Ət'amənə, bizi yedirir. Əlləzi ət'amənə, bizi yedirən deməkdir. Və səqanə, bu söz üç hissədən ibarətdir. Və mənasına gəlir, səqa, su verir, nə, bizi deməkdir. Və səqanə, bizi içirən. Və cəalənə, bu söz də üç hissədən ibarətdir. Və deməkdir. Cəalə, o edir, nə, bizi deməkdir. Və cəalənə, bizi edən. Yeri gəlmişkən, əgər biz cəalnə desək, bunun mənası biz edən olar. Cəalnə, biz edən deməkdir. Şəxslərə görə isə, cəalə, cəalu, cəaltə, cəaltu, cəaltum və cəalnə olar. Cəalnə muslimin desək, biz özümüzü müsəlman etmişik mənasına gələr ki, bu da düzgün deyildir. Və cəalənə, o bizi müsəlmanlardan etmişdir deməkdir. Muslimin, müsəlmanlar deməkdir. İlk öncə bunu bilməliyik ki, biz yeməyi bitirəndən sonra Rəbbimizə şükür etməliyik. Əgər Rəbbimizə şükür etsək, şübhəsiz o neymətini artırar. Bundan başqa, əgər bir az fikirləşsək, təfəkkür etsək, biz Allahın bir çox başqa lütflərini də görərik. Acımaq və yemək yemək istəyi bir lütfdür. Ac ikən dadlı şeylər yemək də Allahın bir lütfüdür. Üstəlik yemək yiyə bilmək və içə bilmək də Allahın bizlərə bəxş etdiyi nemətdir. Və duanın sonundakı və cəalənə muslimin hissəsi də çox önəmlidir. Şübhəsiz ki, nemətlərin ən böyük İslamdır. İslamın vasitəsilə biz bu həyatımızın mənasını və məqsədini anlayırıq. Və cəalənə muslimin ifadəsinin mənası, həyatımı Allaha itayət və dinini olabildiyincə gözəl yaşamaqla keçirəcəm deməkdir. Yəni, bu yediyim qidalardan aldığım enerjini ona itayət etmək üçün istifadə edəcəm. Bugünlük də bu qədər. YouTube-da və yenə kanalına daxil olaraq daha çox dua və zikirlərin mənaları ilə birlikdə öyrənə bilərsiniz. Həmçinin ərəb dili dərsləri, Quran möcüzələri və başqa bir çox videolardan faydalanmaq üçün kanala abunə olmağı da unutmayın. Allah faydalı etsin və səlamu aleykum.